Salam, hörmətli kanal izləyicilərimiz. Bax, belə bir gözəl bir mənzilimizlə mən sizi tanış edirəm. Evimizdə xatırladım ki, santral erişdirə görülüb, polun dik qıvrılıb. 36 kvadratdan başlayır 52 kvadrata kimi evimizdə mənzillərimiz var. Təcil lazımdır, pul lazım olduğuna görə 500 manatdan kvadratı bax belə bir gözəl bir mənzillərimiz var. Satışdadır təcili olaraq. Mərkəzi yerləşir, masajlar mərkəzdə yerləşir. Hamam bütün sistemlər çəkilib burada. Burada bir otaqdan ibarət 36 kvadrat, iki otaqlı evimizdə var, 52 kvadrat var. Bura mətbəxdir və burada isə evimizin qonaq otağı, düzdür, əlavə əşyalar da burada yığılıb. Bunlar çıxardılacaq hamısı. Bax, elektrik, santral işlər görülüb, polun diki vurulub. Yalnızca burada qalıb ki, malyarka işləyir, girsin burada işləsin, rahat çıxsın. Binamız yaşayışlı binadır. 7-ci mərtəbənin 1-ci mərtəbəsində yerləşir hörmətli kanal izləyicilərimiz. Burası evimizin mətbəxidir. Və buradan balkonla çıxışıdır. Mərkəzi olan məsafəsi demək ki, mərkəz yolun üzərindədir. Yəni daha məsafə söhbət yoxdur. 5 nömrə 5 nömrəli marşrut xəttinin düz üzərindədir hörmətli kanal izləyicilərimiz. Binamızın yiyəsinə pul lazım təcili olduğuna görə bütün mənzilləri dəyər dəyməzinə satışa çıxardıb, bu dəyər dəyməzinə qiymət hörmətli kanal izləyicilərimiz. Çünki heç bir yanda 500 manata belə bir gözəl bir mənzillər mümkün olmayan bir şeydir ki, 500 manata mənzil olsun. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmayı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiniz. Yaşayışlı binadır, bir daha xatırladım. Birinci mərtəbədə yerləşir. İnşallah ev olmayan insanlara Allah Taala belə gözəl evlər qismət etsin. Bütün otaqlarda elektrik və sanitar işləri tam hazır və formada çəkilib qaydasındadır.